Stüt. Başı qaldı. Başı qırxıram ki, ay canım, Instagram-a qoyuram. Belə baxın ki, belə mən bunu yoldaşıyam. Tutmuşam. Gəncə bir oğlan var Zabiq, o da başı qaldır, o da gəzir. Bu gün tarix 10 dekabr, il 2018 Beynəlxalq İnsan Haqları günüdür. Bəs Azərbaycanda insan haqları necə qorunur? Azərbaycanda insan haqlarını təkcə hökumətmi pozur? Bəs yoldaşı tərəfindən saçı qırxılan, sosial şəbəkədə fenomenə çevrilən bir qadın, bu insan haqlarının pozulması deyilmi? Kimdir bu işdə günahkar? Bakı sakinlərinin rəylərini soruşduq. Əslində burada birinci növbədə qadın günahkardır, ikinci növbədə sosial şəbəkədə yaydığına görə kişi günahkardır. Amma qadın deyir ki, bəs xəyanət olunmur da, eləməmişim, yəni şərəfdir. Yəni, yersiz yerə də kişi onu eləməz məncə. Qadın xəyanət edib, qadın xəyanət edibsə, əlbəttə günahkar qadındır, amma yəni öldürmək... Başını qırxıb sosial şəbəkədə yayılması düzgündür sizcə? Yox, məncə düzgün deyil. Yenə də öz onun həyat yoldaşıdır, yenə də onu ötbası edə bilərdi. Ya da laf eləyibsə də onu yəni, yaymaq o kişilik deyil, o kişiliyi elə göstərməli deyil, başqa deyil göstərməli deyil. Günah, mən kişilə görürüm, onu rədləmə, o başını qırxmaq düzgün deyil. Onun cəzalandırması istəmirsə boşanayız. Məncə düzgün deyil. Niyə? Niyəsin özləri daha yaxşı bilir, mənim öz fikrimcə düzgün deyil. Mən deyə bilmərəm, yəni ailə içində olan söhbəti yalnız özləri bilər. Ümumiyyətlə, düzgündür ki, arvadın başını qırxıb videoya yaymaq. Xeyr. Məncə, kişi arvadın başını qırxmalı düzgün iş deyil. Bəs nə bilim, Allah qalanı. Cəmiyyət. Çünki cəmiyyət sürətlə pozulur. Şəxsən, 20 il bundan qabaqçı olan cəmiyyətlə indiki cəmiyyət eynidir. İndi belə pis çıxmasın, telefonla min cür şey eləmək olur. 20 il bundan qabaq heç telefon nə idi, heç kim heç nə bilmirdi. Heç telefon nə olduğunu bilmirdi. İndi isə telefonla, nə bilim, saytlara girirlər. Yəni, elə-elə insanlar pozulurlar. Sonra gizliliklər də belə əldən çıxır o saytlarla. İstədikləri vaxt ekranı açıb, yəni onların şəxsi məlumatlarını əldə edə bilirlər. Yəni, günah cəmiyyətdədir.